3 tane kap bu boyda haliye bes etmir. Harda da o kaplar? Harda da o kaplar? Güzeldir, bak yer tikilir orada hanım. Qalaq-qalaq zibillərin əlindən dad edən Qaradağ rayonu 28 may qəsəbəsinin sakinləri illərdir bu vəziyyətdən narahatdır. İddialara görə zibil qabı olmadığından, daha doğrusu uzaqda yerləşdiyindən qəsəbədə yaşayanlar tullantılarını bu əraziyə gətirir. Sakinlər poligonda qalaqlanmış zibilləri vaxtaşırı yandırsalar da, bu dəfə tüstü və fünət qonşuların gününü göy əskiyə bükür. Hər gün yandırırlar səhər-səhər, his, pas, yığılmır, bir şey eləmir, babı ilə. Neçə vaxtı valla 10 ildir buradayıq belədir. Buradan zibil götürülmür. Var zibil hər gün bu yurdudur burada. Bu zibil buduruq hər gün məktəbə gedir, işə gedirik. Buduruq. Yox, yoxdurmayırlar. Çoxdanla. Mən bura uca kiraya neçə 6-7 ildir buradayıq. Həmişə belə idi. Elə sakinlərin şikayətlərini dinləyirdik ki, bələdiyyə işçiləri də əraziyə təşrif buyurdular. Başladılar işə. Zibil poligonu texnikalarla təmizləndi. Məhəlləyə yeni tullantı qutuları qoyuldu. Lakin sakinlər bu dəfə də qutuların azlığına etiraz edirdilər. Gəlmir, yalan deyir, gəlmirlər. Yalandan deyir. O qablar təzə qoyulub bura. Millət, ay hali var, onu yetişmir qablar, yetişmir. Mənzərə göz qabarlar, elə deyilmi? 3 tane kap bu boyda haliye bes etmir. Harda da o kaplar? Harda da o kaplar? Güzeldir, bak yer tikilir orada hanım. Ay kardeş, ben ne bileyim ki, şehrimizin hansısa bir küçəsində ağız aşağı koyulmuş kap bizim kapdı demek, bizim olduğu demek mənasına gelmir. Kapdan narahatçılıq eləyirlər. Bu biz bu məsələni bir 15-20 gün bundan qabaq artıq biz bunu bir iki tane sakinin bizə məlumatına göre biz o qabları, yeni qabların yeni yerini müəyyən eləmişik. Hal-hazırda orada tikinti işləri gedir. Yəni əlavə qablar da orada qoyulacaq. Yəni belə deyək, qab məsələsini deyilən qab ki, qab çatdırmır, qab azdır. O məsələni də biz aradan qaldıracağıq. Ondan sonra görək ki, inşallah ki, daha bir belə deyək, problem olmaz qabların ətrafındakı zibillə bağlı. Sədrin sözlərinə görə zibil qutuları artırılacaq. Ərazinin təmiz saxlanması üçün digər addımlar da atılacaq. Bircə qalır ətrafın çirkləndirilməməsinə riayət etmək.